Mənzil yox, burada qeyri yaşayışdır. İkinci də 11 il bundan qabaq Kamran MMC deyilən bir şirkət olub. Bu insanlar çox insanları aldadıblar və bu insanlar müqavilənin başında yazıblar Bismillah, Rəhman, Rəhim. Biraz zəif insanı, dinə inanan adamları aldadıblar. Müxtəlif yollarla insanların pulunu mənimsəyiblər. Bu insanlar demək Nəcibə xanımın o cümlədən atası da həmin zaman o aldanan adamların arasında adı var idi. Həmin zaman o insanlar həbs olundu. Deməli, internetdə baxsanız, Kamran MMC 97 evi 270 nəfərə satmışdı. Ona baxma, binaca yarımçıq qaldı. Binanın yarımçıq hissəsinin tamamlığı mənə tapşırıldı. Öz vəsaitimi tikdim və o insanları ora yerləşdirdim. Və o vaxt ekspert təyin oldu, sənədlər yoxlamadan keçən zaman. Məyin oldu ki, iş məhkəmə getdi, ekspertin verdiyi rəyə görə. Nəcibə xanımın 11 il bundan qabaq atasının aldığı o sənəd saxtadır və rayon məhkəməsi qərar verdi ki, sənəd saxtadır. Apellyasiya sənəd verdi ki, saxtadır. Ali məhkəmədə də sənəd verildi ki, bu saxtadır. Qərar qəbul edən hakim bugün yenidən durub desə ki, bu sənəd düzdür, deyə də bilməz. Qanun dəyişmək olar, qanun dəyişmək. Qanun bir saxtadırsa saxtadır.